İndi dinle. İddialara göre Kerim keçmiş hayat yoldaşı ve hal-hazırda hapiste olan Terane Səmədovaya erzak ve pul yardımı edip. İddialara göre. İddialara göre. Sen iddialara göre. Ben yalnız eşitlen məlumatları. Ya. Bu yakınlarda. İddialara göre deyende ki bütün respublika görür de. Ne iddialara göre deyirsən? Bu iddia değil. Prosesi sen olanı deyirsən. Bu haqda danışmamışsan ama. Eşitmemişim. Yok danışmamışam deyende ki yani yay aylarıydı. Aha. Mesut olan bu. Neyi hara danışma? İndi təzə efirlər başlayır. Sen soruşsan cevap verir. Yok. Bak Terane Hanım'a gidip. O tabii ya. Ki. Necə? Bak Kerim. Sen böyle alovlu adamsın, oddalı ovlu adamsın ve her zaman biz danışanda en az aparıcılar arasında. Evet ki misal üçün, Kerim sizce biri deyir ki, bence kinlidir. O birisi deyir ki, bence kinli değil ama ona haksızlık eleyen insanda sonuna kadar devam eder onunla. Terane Səmədova, sana karşı çok haksızlık etmeyip mi? Çok dediğin çok azdı. Çok dediğim çok az. Çok azdı. Çok. Ama söhbət neden gelir uşaqlar? Bu fondaki olan musiqin değişiyordu. Allah tükleri müpeş diye. Çok korkuldu. Fon musiqisi var. Bakın, ben istirahatdaydım Şamaxıda, ailemle birlikte. Bəli. Mənə bu ərəfədə biz elə yeriz məlum çörək yemək ərəfəsində idi, zəng gəldi. Zəng gəldi, zəngi açdım və gördüm bir insanın səsi. Mən o Terane Səmədov. Terane Səmədov, bəli. Sizə zəng elədi. O mənə zəng elədi. Aha. Terane Səmədov var. Bu ilk dəfə danışır ha, Kərim Abbasoğlu, bəli efirdə. Və mən gördüm ki, onun səsi də danışır və götürdüm, qoydum selektora. Onun ki, bir mənəm, bir xanımımdır, bir de uşağım. Və Terane Səmədovanın ağlamağın, necə ağlaya-ağlaya, hönkürə-hönkürə. Ki təkəm, gəlb heç kim yoxdur. Yəni, atam yox, anam yox, qardaşım yox. Bir dənə sənə mən. Deyə bilərəm, bilirəm də ki, vəziyyət budur da, başı belə oyunlar açmışam, halal elə, demək ki, halal eləni qoy qırağa, onu qoy, hələ ona çox var. Başqa nədir, nədir, niyə görürsün? Mənim yanıma gəlməni istəyirəm ki, belə də yardım kimi falan kömək elə də. Dedim, yaxşı. Bitirəndən sonra ən çox da uşaqlar niyə görə getdim ora? Niyə? Mənim ailəmin mənə çox təqid ısrar etməsi oldu ki yəni o tək də orada onun gözü yoldadır. Yaxşılıq eləmək çox gözəl bir hissdir. Yox, Nəhədə xanım, bir xanım üçün bir həyat yoldaşının keçmiş həyat yoldaşına yardım yox, bir indiki uşağının anasının keçmiş, onda adı Terane xanım deyə adını demədim də bax, Kerim indiki hayat yoldaşının, Terane Hanım'ın, uşağının atasının keçmiş hayat yoldaşı Terane Səmədovaya bu kadar ettiği haksızlıklara göre, bu kadar çok pis danıştıklarına göre, açıklamalar vermeyene bakmayarak, get Kerim ona yardım edin. Etmesini yok bak hanımın burada Kerim'i koyun kenara bu yaxşılıqdır. Bir kadının bunu kabul edip ve israr etmesi ki yardım edin ben onu ehsen diye bağlı. Ona göre de bakın eğer Terane Səmədova bugünkü günde bu vəziyyətini mənə eğer ağız açıbsa mənə onu qurban olduğum istəyir. Bir vaxt məni pis vəziyyətlərə qoyan, hələ o içəri gedib girənə kimi davam edirdi, bəli. Davam edirdi bu silsilə. Allah onu mənim əlimdən başa düşürsən. Mən Allah qapısını açsın. O danışanda ki mən balalarımı görə bilmirəm. Evladlarım belə biri orada, biri burada. Mən çox pis oldum. Yəni insanlıq hali. O neyini eləyib? Artıq eləyib. Bəli, sən
sən şükür elə ki, sənin qəlbin möhürlənməyib. Bəli. Nə xoş sənin halı. Bəli. Ona görə də mən yenə də demişəm, getmişəm. Yenə də gedəcəm. Gedəcəm yenə də. Düzdür, özü ilə görüşməmişəm. Yəni, olmayıb, görüş olmayıb. Qoymurlar da heç görüşməyə onunla. Amma gedmişəm, yenə də gedəcəm. Ki, o orada narahat olmaz. Bəlkə tamaşaçılar, söhbət, hansı Təranə Səmədovadan getdiyini bilmirlər, monitorda şəkilini vermişik. İndi hal-hazırda. Kərimin keçmiş həyat yoldaşı, dəsinə bu şəkili verməyəydiniz gərək. Dayandırın şəkili. Bəli. Demək, Nadir bəy, istəyirəm üstün növbəti iddiyanı deyəm. İddialara görə Kərimin toyda döyülməsi xəbəri yayılandan sonra sənət dostları düşündü ki, onun toyları azalacaq, amma 1-5 artdı. Doğrudur mu? Ton yazılmalıdı ki. Mən bayaq da efir başlayanda mən sənə dedim ki, mən 25 ildir, 25 il, 27 ildir mən artıq elçənliklərindəyəm. Oxuyuram, bax. 20 ildir profesional səhnədəyəm. Bəli. Mənim oxuduğum konsertlər. Bəli. Oxuduğum konsertlər. Mənim ifa etdiyim ciddi musiqilər. Mən burada indi sizin üçün durub elə bir dənə repertuardan yüngül bir musiqi ifa eləyə bilərəm ki, deyəcəksin ki, bu nədir? Amma sizə elə bir dənə ciddi musiqi ifa eləyərəm burada ki, o baxanlar deyərəm ki, bir dənə gəlin bunu, bu musiqini ifa eləyin. Bir dənə ifa eləyin. Kərimin nə sənətinə, nə səsinə heç kimi şübhəsi yoxdur, yoxdur. Bəli. İddialara görə Kərimin parodiya etmək istedadı olmasına baxmayaraq heç vaxt bunu nümayiş etdirmir. Parodiya edə bilirsən yerdə? Parodiya edə bilirəm, amma sevmirəm eləmək. Onu dostlar arasında eləyir yana da. Kimi? Bəlkə Kərim bizə özəl birini. Heç vaxt. Kimi? No, o da parodiya da ki. No, o da ondur da, bundandır. No. Kimin? Hərəsindən bir deyir hətta küslü olduğu bir həmkar var ki, onu belə parodiya edib. Hə, niyamı deyirsiniz? Bəli. Eləyirəm də. Kərim, xahiş eləyirəm. Nə? İllərdir dostumun. Nəsdi sənə qaqaşda gəlçəkdə, bəsdi də yekə olasın. Yapışmısan, səhərdən yapışmısan, səhərdə danışdı. Nə dedi sonuncu sözünü eşitmədim? Qulaq as mənə, indi niyam bunu eşitsə, baxsa, görsə ki, sən onu parodiya eləyirsən. Reaksiyası, mənfosa nə deyərsən? Olsun da, neyə deyim ki, belə də olsun da. Olsun, nə olur? Yox, olsun da. Qutar, o insanın yaxşı cəhətlər, pis cəhətlərini deyə bilirsən. Bax, Nadir məsələn belədir, pis cəhəti budur, Kərimi pis cəhəti budur. Amma insanın yaxşı cəhətini de deməli sən axı. Axı, o insan pislikdən ibarət deyil, axı. Yaxşı hərəkəti də var, axı. O, biz yığışanda onun danışığı hamımıza ləzzət edir. Niyam çox maraqlı adamdır. Maraqlı adamdır, pozitiv adamdır. Mən indiyə qədər Niyamı sözləri var ki, mən onun Niyamı sözlərini işlədirəm. Girib də qulağına, biri şey, çəpbə. Biz danışmamışıq, yox, məlum hadisədən sonra mən ümumiyyətlə telefonlara cavab vermirəm. Nadir Qafarzadə mənə, bəlkə... Bəlkə bir 20 dəfə zəng eləmişdi. Nadirin telefonunda mən artıq 4 gündən, 5 gündən sonra cavab verdim. Cavab verdim. 20 dəfə. Ya Allah onun canını sağ olsun. Yox, bunu yığmışam, hələ qaqaşı da yığmışam. Dərd odur ki, yaxşı, bunun barmağını nəzər, sənə nə olmuşdu? Sən niyə cavab vermişsin? Ümumiyyətlə bir dənə nəzərinizə çatdırım, telefonları əlimizdən almışdılar. Onlar başqa yerdir telefonlar. Yox, amma bildiyimə görə prodüsörü də zədələnmişdi, ha?